Ermənistanda parlamentin iclasında istintak komitəsinin sədri Argişti Kiaramanyan hakim mülkü müqavilə parlamenti fraksiyasının üzvü Ağazaryanla toqquşma yaşayıb və baxın, yenə də biz Ermənistan parlamentində toqquşmanın davanın şahidi oluruq. Zaman zaman parlament üzvləri arasında Gürcüstanda, Ermənistanda belə davaların yaşandığını görmüşük. Ermənistan parlamenti bu baxımdan aktivlik, dırnaqarası aktivlikdən söhbət gedir əlbəttə ki, nümayiş etdirir. Və nəzərə alsaq ki, hazırda iqtidarla müxalifət arasında razılığa gəlinməyən nöqtələr çoxdur. Bu baxımdan son vaxtlarda parlamentdə, xüsusilə də Azərbaycanın həyata keçirdiyi vətən müharibəsindən sonra parlamentdə bu qalmaqallar biraz da artıb.